Biz mənim varisimi seçməliyik. Müxalifətin qəbul edəcəyi yalnız bir insan var. Winston uzaq görən deyil. Hətta dayanmış saat da gündə iki dəfə zamanı düz göstərir. Bəs onda niyə məni Churchill-i təyin eləməyə məcbur eləyirlər? Onun karyerası başdan ayağa fəlakətdir. Keyfiyyətlərini göstər, cəsarətini göstər. Mənim dəmir iradəmi. Yumor hissini. Hav, hav, hav. Əlahəzrət. Mən sizi Birləşmiş Krallığın baş naziri vəzifəsinə təyin eləməyi özümə borc bilirəm. İlk dəfədir ki, sizə baş nazir kimi müraciət edirəm. Alman tankları mərkəzdən qərb istiqamətində sürətlə irəliyir. Növbəti bir neçə gündə Qərbi Avropanın süqutunu müşahidə eləyəcəyik. Biz onları xilas eləməsək, nə qədər davam gətirə bilərlər? Bir, ola bilər ki, iki gün. Dünyanın bütün dərdlərini özün ürəyinə salmısan. Biz məğlubiyyətin, ordumuzu itirməyin və qaçılmaz işğalın astanasındayıq. Reallığı nəzər almalıyıq. Siz nə vaxt öyrənəcəksiniz? Başın şirin ağzında olanda çətin ki onu yola gətirə biləsən. O özünün zəif yerlərini bilir. Yola gətirmək... Mən sizin sözünüzü kəsəndə mənim sözümü kəsməyin. Lazım gəlsə illərlə müharibə fırtınasından çıxmağa, qurtulmağa qadirik. Baxmayaraq ki, çoxlu qocaman və məşhur dövlətlər süqut eləyib. Adamızı Tanrının köməyi ilə vətənimizi qorumağa qadirik. Biz dəniz və okeanlarda, biz aerodromlarda vuruşmalıyıq. Biz çöllərdə və küçələrdə, biz dağlarda vuruşmalıyıq. Biz heç vaxt təslim olmamalıyıq. Köhnə dünyanı azad eləyənədək mübarizə aparacağıq.